Oktay da deyir ki, mən ailəmin məndən ayrılmasını istəmirəm, övlad istəyirəm, xanımımla barışmaq istəyirəm. Buyur xanım. Bir şərtlə barışaram. Aha. Bir şərtlə, yalnız. Yalnız. Nə on anası müdaxilə eləsin. Mənim anam müdaxilə eləmir. Deyir, qızım, sən özün zəng elə. Düzdür, mən özüm zəng elədim anama tezdənlən. O tezdənlən gəldi, yığdı, veşimi apardı. Ana müdaxilə eləməsə, mən razıyam. Ancaq yox, ana müdaxilə eləsə, razı deyiləm. Müdaxilə deyəndə, yəni eyni evdə qalmaq istəyirsən? Xeyr, mən ananın yanında qalmaq istəmirəm. Aparsın, kirədə saxlasın. Yəni, o mənim kirəmin qapısını açmasın. Uşaq da olsa, gəlməsin mənim yanıma. Hə? Vay, yəni, mən, çünki ondan mən çox əzab çəkdim. Niçin? Mən çox... Buna danışır, ha? Xeyr, ola bilməz. Anası böyüdüb bunu. Ola bilməz. Böyüdüyü anadır da, o tərbiyə verdiyi anadır, övladı xoşdur. Onda məni başqa Razıyam səninlə, mən anamdan keçirsəm, atandan anamdan keçirsən, bax bir dəqiqə keçirsən. Zatən öz atasam. Bir dəqiqə, xeyr, bir dəqiqə. Keçmirəm. Bir dəqiqə. Görə mənə anam böyüdübdür, bu yaşı çatdırıbdır. Sənə altı, sual verir. 6 yaşım mən atamı itirmişəm, 31 il mənim anam bax mənə. Bildiyin, bu gün anamı mən quruyam. Anam nə deysə odur. Mən atmıram, gələ sən atmıram. Mən səni atmıram ki, həmişə demişəm dayağınam. Birinci anam, ikinci ailə. Ananda öz yeri var, Oktay. Ailəndə öz yeri var. Sən öz anandan keçirsən mi? Cavab ver də. Xeyr, keçmirəm. Bəs bu niyə keçsin ki, anasından? Keçmirəm. Çünki o niyə keçmir? Çünki onu o böyüdüb. O mənə deməli, mən deptomdan böyüdüb gəlmir. Mən də el-oba böyüdübdür. Yəni, mən onu istəyirəm ki, onu istəyirəm. Deyir ki, mən uşaq evində böyüməsəm də anam böyüdüb. Anam böyüdüb. Məni el-oba böyüdüb ki, məni də ana böyüdüb. Mən Abala, mikrofonu götür. Etmirəm. Bunlar sadəcə fikirləri Ramal Bey düzgün ifadə edə bilmir. Bu sadəcə deyir ki... Xoş qədəm qanım, sizə qurban olum. Uşaqdan əsvəl mənim əsəblərim pozulub. Özümə malicə istəyirəm. İkinci dərəcə sonra uşaqdır. Yəni, indi bu kişi barışmaq istəyir səninlə? Ayrı yerdə olsun. Anı ilə qalmaq istəmirəm. Xeyr. Qaldı lal elədilər də bunu. Mənə bir şey maraqlıdır. Videoda xanım qeyd elədi ki, bəs elçi gəliblər, ailə adətini alıblar. İstəyir almışsınız da, xanıma ailə adı vurduğunda. Bəs nə oldu? Mike ona görə qaçıbdır. Mike baxıb, görüb bu hadisələri, Mike deyib ki, mən bu dünyada yaşamaq istəmir. Adicə bir söz olurdu, xoşqadan qalıb. O mənə pis təsir eləyirdi. İşdən gəlirdim, gecələr ağlayırdım. Çox bir əsəbimdən, çünki məni elə bilirdi, mənlə danışırdı. Ana bala çox danışırdı, elə bildi, mənlə də danışırdı. Bu sənlə niyə barışmır? Bəlkə kimsə mani olur mikrofonu. Xoşram, mənim anamın bir sözü olan da, mən çağırdı çölə ki, bala, sənlə işim var. Yox, aydın deyə, bu qızı deyirəm bəlkə ki... Ona görə də qısqanırdı ki, sənin anan sənə deyir ki, sən demirsən mənə. Ay, yoxsa sən nəyini qısqanacıydı anana? Elmə bəlim, çox şeylə bilmirsiniz. Çox şeylə bilmirik. İki qardaş bir həyətdə qaldıq. Anam çağırıb çölə, 66 yaşı var. Orada bir gəlin də var. Nə yemək istədə pişirdim, nə qazan asıb bir yemək istədib ona verə bilmirdim. Otaq bir idi, mətbəximiz bir idi, həyət bir idi. İki gəlini bir yerdə saxlayın. Bəli, bəli, xoş qədəm qanım, iki gəlini bir yerdə idi. O mətbəxin bir yerində, mən mətbəxə girib silib süpürüb yığandan sonra demirdilər ki, öbürü gəlin deyiləsin, öbürü gəlin heç var. Yəni, sən orada nökər kimi? Bəli, mən orada 5 il nökər işlədim. O, nədir, yoldaşımın xətrinə, nədir, sinirdim hər şeyi. Oktay, sən onu bil ki, sənin yoldaşına... Oktay, deyirsən, anası öyrədir onu. Bilmərəm. Mən onu hər bir şeydən keçdim, sinirdim. Çünki dedim, maybe yox, yoldaşımı çox istəyirəm, istəyirəm. Ancaq onun anası, o mənim zülümləri mənim bu 5 ildə mənə verdi.